Çox olur elə anlar. Çox olur. Müəyyən bayramlar var, ad günü var, nə bilim, məsələn, istəyirəm ki, evdə olsun. Ya özüm bir nasaz hiss eləyəndə ürəyimdən keçik yanında olardı. Sonra özünün ad günündə, nə bilim, müəyyən hadisələr olur ki, adam istəyir ki, yanında olsun, bir hansısa bir xeyir iş olanda, nə bilim, onun bir özünün tanışları, dostu tanışın, ya nəsə bir toy olanda, ya bir məclis olanda, ya bir nəsə haradasa olanda, məsələn, şəfkə yaşam kəşikin də orada olardı. Olur, adamın içindən keçir elə şeylər. Deyim ki, o qədər də razı deyil. Bilirsiniz, qoyun, bax, bu yer gəlmişkən burada deyim. İlkin müdafiəsindən niyə narazıdır? İlkin mənim müdafiəmi başqa səmtə yönətdilər. Mənim, elə bil ki, mübarizəmi başqa səmtə yönətdilər, mahiyyətsiz bir işə. Məsələn, ilkin deyim, mən heç vaxt, mən hələ də deyirəm, fikirləşirəm, başıma hava gəlir ki, bu Harlem Şeyx nəyir ki, mən onun kimi, bu hüquq müdafiəsindən narazıdır ki, məsələn, məni beynəlxalq aləmə onunla qələmə verdilər. Məsələn, mənim uğrundan mübarizə apardığım iş tamam başqa tərəfidir. Mənə deyə heç bir vəşsiz bir işə görə məni tanıdılar. Məsələn, mən fikirləşirəm ki, məsələn, mənim Avropa məhkəməmdə belə gecikməyinə, bəlkə də Avropada biraz müdafiənin zəif olmağa səbəb olur ki, əhəmiyyətsiz bir iş oldu. Nə idi bir rəqsdir, Harlem Şeyx? Məsələn, mən daha elə öz gördüyüm işi, elə bu əməli başlı, nə bilim, açdığım səhifəyə görə, niyə elədiyimə görə, nə bilim, hansısa bu aksiyanı təşkil edimə görə, o qaldı bir kənara deyir. Cinayət içində də gedir bu, Harlem Şeyx. Bax, onların ikin narazıdır ki, mənim işimi deyə düzgün səmtə yönətmədilər. Və özü də onu həmçə deyir ki, mən çıxıb onun vacihinə edəcəm, gömünə məqsədləri var ki, mənim belə yönətdilər bu tərəfə. Mənasız işə yönətdilər elə bir ki. Və bu mənim deyə elə bir ki, mənə elə gəl ki, deyə mənim mövqeyimi zəiflətdi. Bu adi vəziyyətində özü baxır, televizyada özü baxır, yəqin ki, orada hər şeyə baxmaq imkanı yoxdur. Beynəlxalq münasibətləri ölkə ilə bağlı, bunlar haqqında xarici ölkələrin fikrini, təşkilatların, müəyyən hüquq təşkilatlarının, hansı ki, insan haqları uğrunda mübarizə aparan təşkilatlar və onların münasibətini bilmək istəyir. Ölkəyə gələndə onların görüşlərin, mahiyyətini bilmək istəyir onların. O, belə. Valla bir ara ingilis dilini, sonra alman dilini öyrənmək istəyirdi. Biraz kitabda aldıq, apardıq belə. İndi bir dəqiq stabil şəkildə, bilmirəm ki, stabil şəkildə deyəmərəm. İngilis dilin, biraz ingilis dilini irəlilədim. Hətta məsələn, o gəlib xarici nümayəndə özü danışılmağı, bacarı danışır. Belə də ki, nə işlə məşğul olmağı orada yiyib pincəri də. Demədim, siz özünə baxça salır orada özünə. Oğlu, istək məsələsi yoxdur. İlkin, bizə deyir ki, çox ümid eləməyin. Biz biraz o deyir, ümid ən sonda ölür də. Biz gözləyirik ki, nəsə ola bilər, bəlkə də. Yəni, ilkin, xüsusi bir həvəsi elə üçün. Təbii ki, olumsa laf yaxşı. O əfoz içəri qalmayacaq ki, amma yəni elə bir xüsusi cəqiqin əfərzəsi yazmayıb, əməcət eləməyib. Buna görə o qədər də gözləntisi yoxdur.